Sağla yaşlı olacağım. Bu günleri ev kişini ziyaret edelim. Benim dayım oğlu uzman doktor Zamin Həşimovun bir arzusunu yerine getirdik. O həmişə deyirdi ki bir gün ev kişiyle eyləşək, həm söhbət olaq. Doktoru bugün arzusuna çatdırdıq. Oh, görüm yolcu. Səni cərməliyəcəm, ortada bir bənd bıraxdın. Sizə qovuşmağa yanır ürəklər. Əsin ürəyimə, əsin küləklər. Yarpızlı dərələr, güllər, çiçəklər, ilparı bulaqlar. Biz qayıtmışıq. Balandım can can vallah can can haray ay can. Haray olsun. Gemden kederden yok şairse haberdi. Sevincinden ayların biz kayıtmışız, biz kayıtmışız, biz kayıtmışız, biz kayıtmışız. Boran bizim yerde, kar bizim yerde. Allah'a şükür. Boran bizim yerde, kar bizim yerde.
xəstələnmi? Xəstələnməkdən qorxmuyum. Loğman üstü suda. Var bizim yerdə, var bizim yerdə, var bizim yerdə, var bizim yerdə. Ağlaşı, var ol, var ol, var ol. Duman da saxlamadı sən, çək. Dumanla çəkildi. Duman da çəkildi, saxlamadı sən. Fikir verir. Duman da çəkildi, saxlamadı sən. Gəzdim zirvə zirvə, dolaldım kənd kənd. Kədərdən, qəmdən yox, şair səxavət, sevinçdən ağlar. Biz qayıtmışıq. Gözümüzdən axan yaş, kədər yox, sevinç yaş olsun. Sağ olasın, sağ ol, var ol, var ol, var ol. Sağ ol.